20-ci əsrin əvvəllərində Azərbaycanda milli azadlıq hərəkatı geniş vüsət almışdı. Həmin vaxt xalqımızın mərd övladları bu mübarizənin qələbə ilə başa çatması üçün əllərindən gələn edirdilər. Belə vətənpərvərlərdən biri də Murtuza Axundzadə idi. O Quba ərazisində mübarizəyə başçılıq edirdi. Nəhayət Azərbaycan Xalq Cümhuriyyətinin qurulması ilə haqlı mübarizəmiz qələbə ilə başa çatdı. Müstəqillik əldə olunduqdan sonra Murtuza Axundzadə dövlətin idarə edilməsində də yaxından iştirak edib. O parlamentə üzv seçilmişdi. Murtuza Axundzadə öz dolğun çıxışları ilə xatırlanırdı. O bir dəfə parlamentdə söz alarkən deyir ki, Qubada kasıb, varlı fərq etmir. Hər kəsin ipək parçadan tikilmiş üç rəngli bayrağı var. Bu cümlə həmin dövrdə xalqımızın müstəqilliyini nə qədər sevməsini göstərirdi. Amma Azərbaycan Xalq Cümhuriyyətinin süqut etməsi ilə Murtuza Axundzadənin də həyatı dəyişdi. Bolşeviklərin ilk hədəflərindən biri Cümhuriyyətin izlərini itirmək idi. Onların qara siyahısında Murtuza Axundzadə də vardı. Dostları ona dəfələrlə Türkiyəyə getməyi təklif edirdilər. Lakin Murtuza Axundzadə etiraz edərək deyirdi ki, mən qaçsam ailəmi, uşaqlarımı incidəcəklər. Qoy məni tutsunlar, bəlkə uşaqlarla işləri olmaz. Murtuza Axundzadə 1920-ci ildə indiki Böyük Zirə adasında güllələnib. Həmin vaxt ada Nargin adlanırdı. Bundan sonra onun bütün mülkü əlindən alınıb. Murtuza Axundzadə yalnız Azərbaycan müstəqilliyini yenidən bərpa etdikdən sonra bəraət alıb.